səfərin ikinci günü Azərbaycan Respublikası Milli Məclisinin sədri Sahibə Qafarova Rusiya Federasiyasının Federasiya Şurasının sədri Valentina Matvienko ilə görüşdü. Azərbaycan Respublikasının nümayəndə heyəti həmçinin Müstəqil Dövlətlər Birliyinin Parlamentlərarası Assambleyasının 52-ci yaz sessiyasında iştirak etdi. Görüşdə çıxış edən Rusiya Federasiyasının Federasiya Şurasının sədri Valentina Matvienko Azərbaycanla Rusiya arasında münasibətlərin inkişaf etdiyini bildirdi. Öz növbəsində Azərbaycan Respublikasının Milli Məclisinin sədri Sahibə Qafarova isə Azərbaycan ilə Rusiya arasında bütün sahələrdə qarşılıqlı əlaqələrin inkişafından məmnunluq ifadə etdi. Vurğulandı ki, bir çox məsələlərdə mövqelərin üst-üstə düşməsi sevindirici haldır. Rusiyanın rolunu qeyd edən Milli Məclisin sədri vurğuladı ki, Azərbaycan tərəfi 2020-ci il noyabr ayın 10-da imzalanmış bəyanatı yüksək qiymətləndirir. Ölkəmiz bəyanatdan irəli gələn bütün vəzifələri tam şəkildə yerinə yetirir. Sahibə Qafarova bildirdi ki, Ermənistan tərəfinin Azərbaycanın beynəlxalq aləmdə tanınmış ərazilərinə məxfi şəkildə hərbiçiləri göndərməsi barədə informasiyalar daxil olur. Bu isə birgə bəyanatın bəndlərinin qobud şəkildə pozulmasıdır və regionda sülhün və təhlükəsizliyin təminatına ziyan vurur. Bundan başqa Milli Məclisin sədri Sahibə Qafarova qeyd etdi ki, azad edilmiş torpaqlarda minalanmış ərazilərin xəritəsi hələ də Azərbaycan tərəfinə təqdim olunmayıb və beynəlxalq birlik bu məsələdə Ermənistan tərəfinə təzyiq göstərməlidir. Bütün bu görüşlərin hamısında Azərbaycan üçün ən mühüm məsələ olan, yəni bu gün 44 günlük müharibədən sonra hərbi əməliyyatlar dayanıb, lakin böyük köçün qayıtması üçün minalardan təmizlənmə məsələsini o qabartdı və bu qabarma ilə də yaxın bir yerdə həmin köçün başlanması üçün ən əsas məsələ minalardan təmizlənmə məsələsidir. Minalardan da təmizlənmə üçün bir daha Ermənistana təzyiq edilməsi, bu dövlətlərin mütləq şəkildə əgər doğrudan da insan haqlarından söhbət gedirsə, yüzə yaxın cəmaatın və vətəndaşın həlakı ilə bağlı, ölməsi ilə bağlı bu məsələləri xanım Qafarova öz çıxışlarında dəfələrlə qeyd etdi və düşünürəm ki, bu da çox mühüm məsələdir. Azərbaycan nümayəndə heyəti Müstəqil Dövlətlər Birliyi Parlamentlərarası Assambleyasının 52-ci yaz sessiyasında da iştirak etdi. Sessiya zamanı çıxış edən Milli Məclisin spikeri bildirdi ki, tədbir dövlətlər arasında əməkdaşlığın inkişafı və möhkəmləndirilməsi üçün vacib platformaya çevrilib. Tədbir mətbuat konfransı ilə sona yetdi. Jurnalistləri maraqlandıran suallar cavablandırıldı. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Sankt-Peterburq.